Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Prezident İlham Əliyev hərbi vəziyyət dövründə komendant saatının tətbiq edildiyi ərazilərin komendantının təyin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 28 sentyabr tarixli 2281 nömrəli sərəncamının ləğv edilməsi barədə sərəncam imzalayıb. Oxu24.com-un məlumatına görə, sərəncamla hərbi vəziyyət dövründə komendant saatının tətbiq edildiyi ərazilərin komendantlarının təyin edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 28 sentyabr tarixli 2281 nömrəli sərəncamı ləğv edilib. Baş Prokurorluq və Daxili İşlər Nazirliyi yenidən vətəndaşlara müraciət edib. Oxu24.com-a daxil olan birgə məlumatda qeyd olunur ki, əhalidən işğaldan azad olunan əraziləri minadan və digər partlayıcı maddələrdən təmizləməsi başa çatmayana qədər təhlükəsizliyin təmin edilməsi məqsədi ilə daxil olmamaq xahiş edilir. Qeyd edək ki, 2020-ci il dekabrın 13-də saat 17:00 radələrində Müdafiə Nazirliyinin En Salih hərbi hissəsinin bir hərbi qulluqçusu Ağdam rayon sakinləri 1984-cü il təvəllüdlü Əhmədov Toğrul Vilayət oğlu və 1990-cı il təvəllüdlü Məmmədov Elçin Qombay oğlu işğaldan azad olunmuş Ağdam rayonunun Şahbulaq kəndinin ərazisində olarkən piyada əleyhinə minaya düşüb. Nəticədə Elçin Məmmədov həlak olub. Hərbi qulluqçu və Toğrul Əhmədov isə ağır dərəcəli bədən xəsarətləri alıblar. Daha öncə də azad edilmiş torpaqlarımızda xidmət aparan və ya əraziyə gedən mülki vətəndaşlardan minaya düşərək həlak olan və ya yaralananlar olub. Hadrut bölgəsinə aid olan iki kənddə də Rusiya sülhməramları xidmətə başlayıb. Oxu24.com xəbər verir ki, bu barədə məlumatı Rusiyanın Müdafiə Nazirliyi yayıb. Rusiya sülhməramlarının xidmət apardığı ərazilərin yeni xəritəsi açıqlanıb. Qeyd olunan xəritədə Çaylaqqala və Köhnə Tağlar kəndləri də var. Qeyd edək ki, bu kəndlər müqavilə bağlandıqdan sonra Ermənistan nəzarətində qalmışdı. Bir neçə gün əvvəl ermənilər həmin ərazilərdən Azərbaycan hərbiçilərinə hücumlar edib. Nəticədə Azərbaycan tərəfi antiterror əməliyyatlarına start verib. Əməliyyat zamanı bir neçə erməni terrorçusu saxlanılıb. İzmirdə aramsız leysan yağışları nəticəsində Egey dənizi və Menderes çayında daşqın olub. Oxu24.com-un xəbərinə görə, dünən gecə saatlarında Menderes rayonunda yolu su basıb. Avtomobillər sel suları altında qalıb. İçərisində 5 nəfər olan avtomobillərdən birini sel 800 metrəyə qədər sürükləyib. 3 nəfər özünü xilas edə bilsə də, 2 nəfər itkin düşüb. Bugün itkin düşən şəxslərin meyidi tapılıb. Terrorçuların əlində zirehli texnika və ağır silahlar da var. Onlar Şuşanın cənubunda Çaylaqqala ətrafında dağlarda gizləniblər. Sülhməramlar təcili onları qovmalıdır. Əks halda Azərbaycan ordusu bunu edəcək. Bu sözləri redaktor Azad Politoloq Zaur Məmmədov erməni terror qruplaşmalarının işğaldan azad olunan ərazilərdə təxribat törətməsi ilə bağlı danışarkən deyib. O bildirib ki, Şuşa istiqamətində və bundan əvvəl Səhadrud istiqamətində toqquşmanın baş verməsi təsadüf deyil. Xocavənd rayonunun Köhnə Tağlar və Çaylaqqala kəndlərində gizlənmiş erməni terrorçuları Azərbaycan ordusunun əskərlərinə və mülki şəxslərə qarşı hücumlar edib, nəticədə ölən və yaralananlar var. Azərbaycan bundan öncə həm Rusiya sülhməramlarına, həm də erməni tərəfinə belə hallar baş verəcəyi təqdirdə ciddi tədbirlər görüləcəyi barədə xəbərdarlıq edib. Keçirilmiş əməliyyat nəticəsində hazırda həmin kəndlərə Azərbaycan nəzarət edir. Əgər yeni hallar baş verəcəksə, Azərbaycan tərəfi adekvat addımlar atacaq. Rusiya sülhməramları Azərbaycan torpaqlarında oturduqları və əsl missiyanın erməni qruplaşmalarının Qarabağdan çıxarılması olduğunu unutmamalıdır. Üç tərəfli bəyanatda da qeyd edilir ki, sülhməramların bölgəyə yerləşdirilməsi ilə eyni anda erməni hərbi birləşmələri torpaqları tərk etməlidir. Deməli, bu öhdəliyi sona qədər icra etmək lazımdır. Üzümü
botoks etdirmək istəyirəm. Artıq yaşa sözünü deyir, qırışlar başlayır. Amma yenə də 44 yaşıma görə üzüm yaxşı qalıb. Heç bir gecə gündüz kremlərindən, göz ətrafı vasitələrdən istifadə etmirəm. Yeni Sabah az xəbər verir ki, bu sözləri müğənni Fədayalaçın Instagramda canlı yayımda olarkən deyib. Sənətçi botoks etdirənlərə lağa qoyub. Gedib üzlərini o qədər doldururlar ki, yanaq qalxır, mimikaları itir, nə ağladıqları, nə güldükləri hiss olunur. Mən elə etdirməyəcəm. Təkcə gözümün yanına botoks etdirəcəm. Fədayə Azərbaycana qayıda bilməməsi ilə bağlı sualları isə Bakıya gələ bilmirəm, yollar bağlıdır, Türkiyədən gələ bilərəm, amma onda da qayıda bilməyəcəm. Burada işlərim var, indi Azərbaycanda olsaydım çoxdan işğaldan azad olunan dağlarda idim, ancaq oralarda oxuyardım. Rusiya rəhbərliyi Hadrut qəsəbəsi ətrafında erməni hərbiçilərin təxribatını şərh edib. Yeni Sabah az Rusiya kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Kremlin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov situasiyanın stabilləşdiyini deyib. Doğrudan da vahiməli situasiya yaranmışdı, amma vəziyyət operativ şəkildə ələ alındı, deyə Dmitri Peskov söyləyib. Müharibədə itkin düşmüş erməni hərbiçilərin yaxınları Rusiyanın Ermənistandakı səfirliyinin qarşısına toplaşıblar. Yeni Sabah az xəbər verir ki, itkin düşmüş hərbiçilərin valideynləri bildiriblər ki, onlar övladlarının tapılması üçün Rusiya prezidenti Vladimir Putin'dən kömək istəyirlər. Səfirliyin önünə toplaşan şəxslər Rusiya səfirinin köməkçisi ilə görüşərək ona Rusiya prezidentinə ünvanladıqları məktubu təqdim ediblər. Qeyd edək ki, itkin düşmüş hərbiçilərin yaxınlarını Azərbaycanın nəzarəti altında olan ərazilərdə aparılan axtarış əməliyyatlarında iştirak etməyə icazə verilib. Bundan əvvəl bir dəfəli ödəmə üçün müraciət edən şəxslər barədə elektron araşdırma aparılacaq. Yeni Sabah az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov bildirib. Onun sözlərinə görə bu dəfə də 600 min şəxsə 190 manat yardım ediləcək. Ancaq bu rəqəm dəyişə də bilər. Karantin rejimindəki məhdudlaşma ilə əlaqədar iqtisadi fəallıq aşağı düşdüyünə görə daha öncə 190 manat bir dəfəli yardım üçün müraciət edən vətəndaşlar arasında Nazirlər Kabinetinin təsdiq etdiyi meyarlara və qaydalara uyğun olaraq elektron araşdırma aparılacaq. Bu dövr ərzində işçi statusu qüvvədə olan və əmək müqaviləsi ilə işə götürülməyən şəxslərə yenidən 190 manat ödəniləcək. Bir dəfəli ödəmə ediləcək şəxslərin sayı hazırda 600 min nəfərdir. Ancaq bu arta da bilər, azala da. Rusiya sülhməramlı qüvvələri Qarabağda erməni terroruna dəstək verir. Mətbuat az xəbər verir ki, bu fikirləri politoloq Məhəmməd Əsədullahzadə bildirib. O deyir ki, Hadrut təxribatında Rusiyanın sülhməramlı qüvvələrinin komandanı Rüstəm Muradov və terrorçubaşı Araik Aratunyan birgə hərəkət edir. Onlara Rusiya sülhməramlı qüvvələri bu qədər dəstək verib ki, Hadrut əməliyyatlarına start veriblər. Bu, birbaşa imzalanmış bəyannamənin pozulmasıdır. Azərbaycan adekvat əməliyyat nəticəsində iki kəndi və bir yüksəliyə nəzarətə alıb. Bundan sonra Ermənistan prezidenti Moskvaya müraciət edib. Onların bu uğursuzluğundan sonra belə qəfil toparlanmaları və müraciətləri Hadrut planlarının pozulmasından irəli gəlir. Məqsəd Hadruta Rusiya sülhməramlı qüvvələrinin yerləşdirilməsidir. Bu prosesdən Moskva da məmnundur. Çünki Rusiya Dağlıq Qarabağda belə bir insidentlərin davam etməsində maraqlıdır ki, Qarabağda sülh və təhlükəsizlik təmin edilməsinin və Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi bağlanmasın. Siyasi şərhçi deyir ki, Rusiya sülhməramlı qüvvələri Qarabağdan çıxarılmalıdır. Çünki Şuşaya çəkilən yolu Rusiya ermənilərin nəzarətini verməyə çalışır. Hadrut ətrafında xeyli silah sursat aşkar edilib. Bu, terrora logistik dəstəkdir. Bura Abxaziya, nə də Cənubi Osetiya deyil. Rusiya buradan çıxmalıdır. Azərbaycan qəti şəkildə buradakı silahlı erməni birləşmələrinin çıxarılmasını tələb etməlidir. Əgər qalacaqsa, Rusiya onlardan istifadə edərək daimi təhlükəsizliyi təhdid edəcək. Rusiyanın fəaliyyəti Qarabağda sülhməramlı deyil, erməni terroruna dəstək verir. Açıq şəkildə Rusiya iç üzünü ortaya qoyur. Görünür ki, qələbə paradı və Türkiyə ilə birgə ortaq müttəfiqliyimiz Kremli narahat edib.
Azərbaycanın Müdafiə Nazirliyinin Vətən Müharibəsində Silahlı Qüvvələrimizin şəhid olmuş 2783 nəfər hərbi qulluqçuları barədə 3 dekabr 2020-ci il tarixli məlumata əlavə olaraq bildiririk ki, bu günə də 2756 şəhidimiz dəfn olunub. Bu barədə Oxu24.com-a Müdafiə Nazirliyindən məlumat verilib. Dəfn edilmiş şəhidlərimizin foto şəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında məlumat təqdim olunur. İtkin düşmüş hesab olunan hərbi qulluqçuların tapılması və şəxsiyyətin müəyyən olunmayan şəxslərin identifikasiyası üzrə işlər davam etdirilir. Ölkə ictimaiyyətinə bu barədə mütəmadi əsasda məlumat veriləcəkdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Nazirlikdən bildirilib.